Bu gecədə Ermənistan silahlı qüvvələri cəbhədə fəallaşıb, dinç sakinlərimizi atəşə tutublar. Sakinlər arasında ölən və yaralananlar var. Onlar mülki obyektlərimizi də vurublar. Bu barədə məlumatları əməkdaşımız Ramil İbrahimov verəcək. Salam Ramil. Salam Kəmalə. Ermənistan silahlı qüvvələrinin bu gecəki təxribatının acı nəticələri haqda bu saata hansı məlumatlar var? Kəmalə, qeyd edim ki, biz səhər saatlarında aldığımız məlumatlar da 50 ev deyilirdi. Artıq dağıntı baş verən evlərin sayı bir qədər də dəqiqləşib, daha doğrusu artıbdır. Belə ki, 58 evdə dağıntı, Tərtər rayonu üzrə 58 evdə dağıntı baş verdiyi bildirilir və 2 məktəb binası. Və o cümlədən 2 məktəb binası da bu raket zərbələrindən qəzalı vəziyyətə düşübdür və ziyan görüb. İki sinif otağı demək olar ki, tamamilə yararsız vəziyyətdədir. Əsasən Tərtər rayonunun Qaraqacı və Qapanlı kəndləri ərazisindəki evlər zərər görüb ki, elə bu haqda da sakinlər özləri danışsa daha yaxşı olar. Özümüzün də bizim yaşamağımız səbəb baxdıya o quyuya girməyimiz oldu. O quyuya girib orada, arvatla ikimiz durmuşuq orada, gəlib qələpələr, arvatla ikimiz davdə eləmişik, ölmüşük, bu dəqiqə həyəcan keçmişəm, vəziyyətim pisdir, özüm hiss edirəm. Valla, iki gündür patriot ermənilər kəndi atəşə tutur. Yine biz de akşam evdeydik. Bir de gördük ki, başladılar. Da biz de öyle durdu saatte demin, hardasa 12'den sonra ya 4'e kim attılar. İndi da gördük ki, şiddetlenir kendine düşen. Biz de evden çıktık öyle, üçümüz de evdeydik. Çıktık öyle, ben dedim gelin hamamda, hamamda biraz üstünde beton var, dedim gidelim hamama. Hamama ile giren Mehmet, onu da gördüm ki evin üstünde ise partladı. Sonra çıktık baktık ki, da temiz evi dağıdıktı. Ramil, məktəb binasına, həmçinin baxçalara da ziyan dəyib. Buyur, bu barədə zəhmət olmasa işləyək səni. Bəli, iki məktəb binasına, bir şəhər 6 sayılı tam orta məktəbin binasına ziyan dəyib və bir də Hacı Qərvənd kəndində də məktəb binası artıq atəşləri nəticəsində zərər görüb. Hazırda da biz məktəb referatını dinləyək, bu barədə özünün məlumat verəcək. Həmiş olduğu kimi bu gecədə mənfi qonşularımız atəşkəs pozdular. Haradasa saat 11-dən sonra başladılar. Topdu, qıraq mərmələr, can atdılar hər tərəfdən. Məktəbin həyətindən də ikisi, biri tam həyətin içərisində, biri yaxına düşübdü. Məktəbə çox ciddi ziyanlar verib, bütün şüşə sistemi dağılıb, iki sinif yarası vəziyyətləri, qalanlar da tam bərbat vəziyyətləri. Çox gərgin vəziyyətdir, gördüyünüz kimi hər tərəf dağılmış vəziyyətlərdir. Ramil, son dəfə səninlə danışanda tək Tərtərdə 50 evin zərər çəkməsi barədə məlumat vermişdin və bu ilkin nəticələri idi. İndi rəqəmlərdə hər hansı bir dəyişiklik varmı? Bəli, Kəmal, artıq 58 evdə dağıntı qeydə alındığı bildirilir. Rayon Fövqəladə Hallar Komissiyası tərəfindən hələ də araşdırmalar davam edir. Ehtimal var ki, bu rəqəm daha da arta bilər. Aydındır, aydındır Ramil, təşəkkür edirik və onu da deyim ki, biz gün ərzində cəbhə ərazilərindən canlı bağlantılarımız da olacaq, reportajlarımız da olacaq. Odur ki, xəbərçinin buraxılışlarını izləməkdə davam edir.